Salam əziz dostlar, bu günləri biz sizinlə yenə də Pro Music Az kanalında bir yerdəyik və mən Hafiz. Bu günləri Marantz MPM 2000U mikrofon haqqında söhbət edəcəyik və onun özəllikləri haqqında danışacağıq. Deməli, gördüyünüz kimi çox möhtəşəm bir keysi var bu Marantzın. Güclü bir keysi. Hər bir şey gördüyünüz kimi səliqəli yerini tutur. Və keçək bu, görək keysin içində nələrimiz var. Sözsüz ki, mikrofon özü Marantz. Dediyim kimi, MPM 2000. U mikrofonu, U. Niyə görə U? Ona görə ki, USB ilə işləyən bir mikrofondur. USB kabeli var, təxminən 1-2 metr uzunluğunda. Sözsüz ki, studiya mikrofonu kimi sayılır bu Marantz MPM 2000U. Və onun üçün gördüyünüz bu studiyalarda daha çox pauk deyirlər buna, amma vibrasiyanı azaltmaq üçün şok montu da var. Gördüyünüz kimi şok montu keçidi var. Və garantiya kitabçası. Gördüyünüz garantiya. Və yüngülvari bir manualı var burada. Kardioidadır. Gördüyümüz işarə kardioida deməkdir. Yəni ki, kardioida ürək şəkli. 20-dən 18.000 Hz-ə qədər frekvensdə işləyir. 36 dB güclü, intensivliyi var. İmpedansı 200 Ohm-a qədər. 16 dB öz self-noise-u. Maksimum 126 dB-ə qədər bu mikrofon dözə bilir. SPL-i maksimal 126 dB-dir. Siqnalla şumun arasındakı nisbət 84 dB-dir və bu da çox gözəl bir göstəricidir. Gəlin keçək bu mikrofonun MPM 2000U-nun testlərinə və qulağa görə necə səslənir bu. USB mikrofon Marantz 1-2-3-4-5 1-2-3-4-5 Hal-hazırda 1-2-3-4-5 təxminən 2-3 santimlik məsafədəyəm 1-2-3-4-5 və təxminən 10 santimlik məsafə 1-2-3-4-5 1-2-3-4-5 1-2-3-4-5 1-2-3-4-5 Bir daha da çox yaxın 1-2-3-4-5 1-2-3-4-5 1-2-3-4-5 1-2-3-4-5 Yenə də fərqi hiss eləyəcəyiz hər halda. Zakadr tekstləri, sonra musiqi üçün istifadə edə bilərsiniz. Bəzi instrumentləri yazmaq üçün, audio kitablar üçün istifadə edə bilərsiniz. Zapis eləmək üçün, yəni ki, yazmaq üçün. Keyfiyyət edən çox qəşəkdir. Yəni ki, hal-hazırda məndə tək səsdir, təmiz səsdir bu. Gedişmə qətiyyən demək olar ki, mən eşitmirəm. Hər şey rahatdır. Məsləhət görərdim Marantz. Mən ümumiyyətlə həmişə məsləhət görürəm Marantz firmasının çox yaxşı bir firmadır. Sadəcə olaraq Bakıda niyəsə çox da yayılmayıbdır. Amma məsləhət görərəm bunu.
Ve böyleyle biz bu günleri sizinle Marans MPM 2000U mikrofon hakkında danıştık. Ben ise sizinle sağollaşıram. Ama siz istediğiniz vaxt Pro Music Az saytına daxil olup, istediğiniz avadanlıklardan, aletlerden, musiqi aletlerinden sipariş edip elde edebilirsiniz. Ben ise sizinle sağollaşıram bu günlük. Sağ olun, salamat kalın.